Bərabər İmkanlar şirkətini özünü adlandıran BP şirkəti mənim xəstəliyimdən dərhal xəbər tutandan sonra 2018-ci ilin aprel ayının 4-də məni ixtisara salır. Yəni ədalətsiz mənə hətta əvvəldən xəbərdarlıq etmir ki, hətta o dəniz işinə belə mən yararsız olsam belə mənə məlumat verilmir ki, mən o işi qəbul etməsəm o iş təklifini mən ixtisar oluna bilərəm. Kanalımıza müraciət edən xaricdə yaşayan vətəndaşımız Aslan Aslanov bildirir ki, Almanya Federativ Respublikasına mühacirət edib. Əlavə edir ki, məhkəmələrin qanunsuz qərarları və British Petroleum şirkətinin əməllərinə görə ölkəni tərk edib. O, bu şirkətdə çalışdığını, lakin şöbə bağlandıqdan sonra şirkətin tövsiyə etdiyi işin sağlamlığı üçün uyğun olmadığına görə yazılı və şifahi olaraq şirkətə müraciət etdiyini, lakin heç bir nəticə görmədiyini bildirib. Azərbaycandan, Azərbaycan məhkəmələrinin əlindən, qeyri-qanuni ədalətsiz qərarlar əlindən və British Petroleum şirkətinin əlindən başımı götürüb qaçıb gəlmişəm. Bildirim ki, özüm British Petroleum şirkətində 2009-cu ildən 2018-ci ilə qədər işləmişəm mühəndis vəzifələrində. 2018-ci ilin, deməli, 2017-ci ilin dekabr ayında şirkətin qərarı ilə işlədiyim şöbə, yəni sualtı əməliyyatlar idarəsinin nəzdində olan sualtı boru kəmərləri üzrə mühəndislik şöbəsi ləğv edilir və işçilərə bildirilir ki, heç bir ixtisar olunmayacaq, sadəcə olaraq şöbə ləğv olunduğundan hamı alternativ işlər təqdim olunacaq. Şöbədə 7 nəfər mühəndis oluruq. Hər bir işçiyə alternativ işlər təqdim olunur. Mənə də iş təklif olunur. Dənizdə işləmək işi. Həmin ərəfədə mən icbari tibbi müayinədən keçirəm. BP şirkəti işə götürən kimi məni icbari tibbi müayinədən keçirir. Və icbari tibbi müayinədən keçdiyim zaman mən dənizə yararsız kimi, deməli, həkimlər tərəfindən dəyərləndirilirəm. Və bundan dərhal sonra mən şirkətə müraciət edirəm ki, siz mənə təklif elədiyiniz iş uyğun iş deyil, mənim sağlamlığıma uyğun iş deyil. Hamıya ofis işi təqdim edibsiniz, deməli, mənə də o cümlədən sağlamlığıma görə ofis işi təqdim etməyinizi xahiş edirəm. Yəni belə bir müraciət olubdur. Şifahi qaydada, yazılı qaydada da bildirmişəm ki, məktublar hamısı məndə var. Mən dənizə yararsızam. Əvvəl işlədiyim işdə mən mühəndis işləmişəm, ofisdə işləyirdim. İndi isə dənizə yararsız siz olduğum halda mənə dənizdə işləmək işi təklif edirsiniz. Xahiş edirəm bu məsələyə baxasınız. Vətəndaş əlavə edir ki, Azərbaycanda həkimlər ona obsessiv kompulsiv pozuntu diaqnozu qoyub. Həm yerlimiz qeyd edir ki, hazırda xəstəliyinə görə Almaniyada müalicə alır. Və bildirir ki, xəstəliyinə görə əli statusu daşımalı olsa da, ona haqsızlıq edilərək işindən azad ediblər. Eyni zamanda əvvəldən bildirilmişdi ki, heç bir ixtisar olunmayacaq. Mən də fikirləşirəm ki, heç bir ixtisar olunmayacaq. Dəniz işi təklif olunursa, mən açıq şəkildə müraciət edə bilərəm ki, mənim xəstəliyim var və mənə ofis işi təqdim olunacaq. Fikirləşirəm ki, şirkət işə götürən ki, Bərabər İmkanlar şirkəti kimi bu məsələni, bu problemi həll edəcək. Amma Bərabər İmkanlar şirkəti özünü adlandıran BP şirkəti mənim xəstəliyimdən dərhal xəbər tutandan sonra 2018-ci ilin aprel ayının 4-də məni ixtisara salır. Yəni ədalətsiz mənə hətta əvvəldən xəbərdarlıq etmir ki, hətta o dəniz işinə belə mən yararsız olsam belə mənə məlumat verilmir ki, mən o işi qəbul etməsəm o iş təklifini mən ixtisar oluna bilərəm. Yəni dərhal xəstəliyimi xəbər tutan kim əlində bəhanə edib dərhal məni işdən çıxardır. Bu da ədalətsizlikdir, diskriminasiyadır. Xəstəliyə görə ayrı seçkilikdir, deməli, insanlara qarşı və o dönəmdən bu dönəmə kimi 2018-ci ildən 2020-ci ildir artıq 2 ildir mənim xəstəliyim daha da deməli, vəziyyətim daha da ağırlaşıb. Hal-hazırda Almaniyada müalicə altındayam. Obsessiv kompulsiv pozuntu mənə xəstəliyi diaqnozu qoyulub Azərbaycanda. Azərbaycanda heç bir deməli, normal müalicə olmadığından məcbur olub Azərbaycanı tərk etmişəm. Tərk etməmişdən öncə Azərbaycanda məhkəmələrə müraciət etmişəm. Nəsimi rayon məhkəməsinin hakimi Emin Mehdiyev işə ədalətsiz baxıbdır. Dəfələrlə bildiyimə baxmayaraq ki, mənə iş təklif olunmuyubdur faktiki olaraq. Yəni 7 nəfər işçiyə hər hansı iş təklif olunur, mənə də iş təklif olunur. O iş ki, mən o işi qəbul edə bilmərəm, işləyə bilmirəm və mənə hətta bildirilmir ki, mən onu qəbul etməsəm mən ixtisar oluna bilərəm. Emin Mehdiyev isə bunlara fikir vermədən bildirir ki, sən ixtisarla bağlı ödənişlər olubdur sənə, ona görə deməli, iddia təmin olunmur. Burada mübahisə ixtisarla bağlı ödənişlərdə getmir. Mən ixtisar olunanda ixtisarımla razı olmamışam. Ödənişləri isə məcburi qaydada özləri verirlər artıq ixtisar etdikdən sonra. Mübahisə ödənişlərdən getmir. Mübahisə mənim ixtisar olunmağıma gedir ki, ədalətsiz olubdur, mənə məlumat verilməyib ki, mən ixtisar oluna bilərəm. Yəni, belə bir vəziyyətdə Azərbaycanda nə Nəsimi rayon məhkəməsi mənim iddiamı təmin etdi, apellyasiya məhkəməsində şikayət etdim. Orada da mənim iddiamı yenə təmin etmədilər, ali məhkəməyə də şikayət etdim. Orada da iddiamı təmin etmədilər və mən Azərbaycanı tərk eləyib, məcbur olub, deməli, tərk eləyib çıxdım, gəldim Almaniyaya. Burada hal-hazırda müalicə altındayam. Mənim hüquqlarım tapdalanıbdır.
bir xəstəlikdən əziyyət çəkən adam kimi mən faktiki olaraq 50-li hesab olunuram və 50-liyi olan şəxs olaraq, yəni 2 ildə, 3 ildən artıqdır mən bu xəstəlikdən əziyyət çəkirəm və müalicəm burada da davam etdirilir. Belə bir vəziyyətdə məni vətənimdən didərgin salıbdır. Xahiş edirəm bu şikayətimi Prezident İlham Əliyevə çatdırasınız.